Salam hörmətli dəyərli VIP Home Maçları izləyicilərimiz. Bugün sizlərə Maçlar qəsəbəsində əsas yoldan cəmi 50 metr məsafədə belə bir maraqlı 3 və 4 otaqlı evlə tanış edirəm. Hal-hazırda evlərimizin deməli içərisində işlər gedir. Bax, bir dənə sizin üçün burada göstərim. Gördüyünüz kimi bax, bu evdə hələ təmir işləri bitməyib. Aboyudur, qapılarıdır, polun laxlanmasıdır. Bu işlər görüləcək bax bu evdə. Tam hazır. Ürəyimiz istəyən kimi. Bütün işlər görüləcək. Sənəd paket kupçadır hər bir evdə. Bu göstərəcəklərim evlərdə sənəd paket kupçadır hamısında. Qiymətlərini deyəcəm sizə inşallah. Bax bu gördüyümüz ev deyilir inşallah 100 min manat deyilir. Tam hazır ha. Yəni hal-hazırda zəng eləsəz, gördüyünüz bax evin rənginə qədər, aboylarına qədər özünüz öz zövqünüzlə seçə bilərsiniz. Burada belə bir 3 otaqlı evdir. Həyəti bunu göstərim sizə. 2 sotun içində. Bu da 3 otaqlı ev. O 4 otaqlı ev idi. Bu 3 otaqdır. Yerdən kürsüldür hər bir ev. Qazıdır, suyu, işığı daimidir. Əsas yolda 50 metrə. Marşruta yaxın. Marşrut cəmi 50 metrlikdən keçir. Bu gördüyünüz kimi 3 otaqdır. Təmir işi burada da gedir. Hal-hazırda davam edir. Bütün gördüyünüz bax bu evlər hamısı tam təmir olunacaq, təhvil veriləcək, alacaq. Yenə onu qeyd edirəm ki, istəyən olsa, yəni istəyən olsa bu evləri zövqünə uyğun təmir etdirmək mümkündür. Bu evi qiyməti nə çıxdı demədim. Deməli bu ev 85 min deyilir. 85 min bu evdir. 80 min də bax bu evdir. Gördüyünüz kimi. Alt hissələri geniş belə bir qaraj kimi də istifadə eləmək mümkündür. Yuxarıda qalxaq göstərim sizə. Bu evin də təmir işləri gedir hal-hazırda. Ha, burada belə bir 3 otaqlı ev. Bura mətbəx hissəsi. Bura belə bir qonaq otağı. Bir yataq otağıdır. Bu ikinci yataq otağıdır. Cüt daşdandır bütün evlər. Yəni, tikintisinə söz ola bilməz. Bu ev deyilir 80 minə. O biri 85, birinci göstərdiyim 100 min manat. Hər birinin sənədi paket kupça, kommunalları daimi. Bax bu evlərdən də, bax bu evlərdən də bu qapı ilə o biri qapılar bir satılıb, ortadakı ev qalıb. O videosu səhifəmdə var. Keçib baxa bilərsiniz. O ev deyilir 56 minə. 2 otaqdır, o da paket kupça ilədir. Əlaqə nömrələrimiz aşağıda qeyd olunub. Əlaqə nömrələrimiz aşağıda qeyd olunub. Bu və digər evlərlə tanış olmaq istəsəniz səhifəmizi keçirə bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.